Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meksika'nın Chihuahua eyaletindeki Juarez həbsxanasının 3 saylı Dövlət Sosial Reintegrasiya Mərkəzində ixtişaş baş verib. Oxu24.com xarici mediaya istinadən xəbər verir ki, Juarez şəhərinin meri Cruz Perez Queller mətbuata açıqlamasında ixtişaşlarda aralarında mühafizəçilər və məhbusların da olduğu 14 nəfərin həlak olduğunu bildirib. Həyatını itirənlərdən 10 nəfərinin mühafizəçi olduğu üsyanın məhbusların qaçmaq cəhdi nəticəsində baş verdiyi ehtimal olunur. Chihuahua prokurorluğu həbsxanada vəziyyətin nəzarəti altında olduğunu və hadisə ilə bağlı 5 nəfərin saxlanıldığını bildirib.